Seninle ey butu mehruy mehriban ben idim. Enisi munisidim yar hemzeban ben idim. Cemalın gülüne nişi xar tapmadı el. Ki hüsnü bağıban peyveste bağban ben idim. Səriri nazdə səbi xabi naz edən gecələr Səbahət əksəri çuyində pasiban mən idim Səbəb nə oldu məni hicrə mübtəla qıldın Nisar edən səri çuyində cismi can mən idim Rəvadı bunca çəkim dərdi firqətin axır Vüsal günləri, ey duz kamiran mən idim Bəla xəndənginə neylim məni nişran qıldım Rəqib tənəsinə xatiri nişan mən idim Səlamət əhli nə bilsin nədir məlaməti eşq El içrə şöhrəti eşq ilə dəstan mən idim Qəmi fəraq ilə küllüm Olanda dərhəmi zar, ümid vəsrilə il, həlləhzəri şadiman mən idim. Diriq yanmadı yar, görmədi fəraq odunu, nə üçün güman eləməz, eşqdə yanan mən idim. Həmişə vəslin ilə şadı xürrəm olmuşdum, bu hicrə. Oduna yanan zarı nə atəvan mən idim.